ilə ölkədə bərpa olunan enerjidən maksimum dərəcədə istifadə etməyi və daxili bazarda təbii qaz istehlakını azaltmağı planlaşdırırıq. Prezident İlham Əliyev Euronews televiziyasına müsahibə verdi. Sumqayıtda avtomobil yollarının əsaslı təmirinə başlanılır. Hansı yolların bərpası nəzərdə tutulur? Amerika Birləşmiş Ştatlarının Texas ştatında avtomobil qəbirstanlığında güclü yanğın baş verdi. Rusiyanın Sankt-Peterburq şəhərinə pilotsuz uçuş aparatı ilə hücum oldu. Sakinlər təxliyə edildi. Bir daha hərvatınızı İTV Xəbərin saat 15 buraxılışına rəhmimiz edirsə olduğunu təqdimatında izləyirsiniz. COP29 Azərbaycanın dayanıqlı enerjinin gələcəyini necə yönləndirdiyini göstərir. Bu, bizim ümumi yaşıl enerji gündəliyimizin və məsuliyyət hissimizin bir hissəsini təşkil edir. Çünki qazıntı yanacağı ilə zəngin ölkələr yaşıl enerjiyə keçiddə ön sıralarda olmalıdır. Bu fikirləri Prezident İlham Əliyev Euronews televiziyasına müsahibəsində bildirib. Bu il həm də çox həlledici ildir. COP29 üfüqdədir. Bu bərpa olunan enerji layihələrinin həyata keçirilməsi həqiqətən də Azərbaycanın dayanıqlı enerjinin gələcəyini necə yönləndirdiyini göstərir. Bəli, düşünürəm ki, bu bizim ümumi yaşıl enerji gündəliyimizin və məsuliyyət hissimizin bir hissəsini təşkil edir. Çünki qazıntı yanacağı ilə zəngin ölkələr yaşıl enerjiyə keçiddə ön sıralarda olmalıdır. Biz bunu ənənəvi ehtiyatlarımız çatışmadığına görə etmirik. Ona görə edirik ki, neft-qaz satışından əldə etdiyimiz maliyyədən, gəlirlərdən bərpa olunan enerjiyə sərmayə yatırmaq üçün istifadə etməklə tövbə vermək və buna ehtiyacın olduğuna dair ümumi bir anlayış yaratmaq istəyirik. Biz hər il bunu Bakıda görürük. Hər il biz Xəzər dənizinin getdikcə daha da dayazlaşmasının şahidi oluruq. Dəniz kənarında, hətta burada, Bakının mərkəzində yaşayan hər kəs bunu görür. Biz iqlim dəyişikliyinin fəsadlarını, təhlükəli fəsadlarını görürük. Çaylarımızda su azalır, dağlarımızda qar azalır. Xəzər dənizində suyun səviyyəsi azalır. Əgər biz enerji və əzmlə bu məsələ ilə məşğul olmasaq, hamımız əziyyət çəkəcəyik. Azərbaycanın bərpa olunan enerji layihələri gündəliyi çox iddialıdır. Beynəlxalq Maliyyə Korporasiyasının hesablamalarına əsasən, Xəzər dənizinin Azərbaycan sektorunda potensialı 157 gigavat təşkil edir. Biz artıq bu mühüm yolu qət etməyə başlamışıq. Biz ola bilsin ki, 10 ilə ölkədə bərpa olunan enerjidən maksimum dərəcədə istifadə etməyi və daxili bazarda təbii qaz istehlakını azaltmağı planlaşdırırıq. Ölkənin ən böyük şəhərlərindən biri olan Sumqayıtda avtomobil yollarının əsaslı təmiri nəzərdə tutulur. Bu barədə dövlət başçısı müvafiq sərəncamı ilə 8,1 milyon manat vəsaitin ayrılması nəzərdə tutulur. Əsaslı təmir Sumqayıtda hansı yollarda olacaq və nə zaman başlayacaq sualına cavab daha ətraflı Nəsirin Hüseynzadənin süjetində. Kələkötür yollar, aralanmış asfalt örtüyü, qırılmış və əyilmiş dəmir ara kəsmələr. Görüntülər Sumqayıt avtomobil yollarındandır. Sumqayıt şəhərinə daxil olan avtomobil yollarının vəziyyəti gördüyünüz bu cürdür. Asfalt örtüyünün bir hissəsi çat verib, ara kəsmələr zədəli vəziyyətdə, hətta yolun bir hissəsinə yamaq vurulub. Problem sadəcə magistral yolla da yekunlaşmır. Amma gördüyümüz mənzərənin sonuna az qalıb. Dövlət başçısı Sumqayıtın problemli avtomobil yollarının təmiri məqsədi ilə büdcə ayırıb. Bəs büdcə şəhərin hansı yollarına şamil olunacaq? Sumqayıt şəhərində yol infrastrukturunun inkişafı ilə bağlı tədbirlər planı mövcuddur. Tədbirlər planına uyğun olaraq hər il şəhər arasında asfaltlanma işləri həyata keçirilir. Bu ildə həm tədbirlər planına uyğun olaraq, eyni zamanda sərəncam əsasında Sumqayıt şəhərində asfaltlanma işləri həyata keçiriləcək. Sərəncam əsasında Bakı-Quba avtomobil yolunun ətrafındakı yaşayış masivlərinə gedən yollarda, eyni zamanda 10 min nəfərdən çox əhalinin yaşadığı stansiya Sumqayıt yaşayış masivinin yollarında asfaltlanma örtüyünün əsaslı təmir edilməsi nəzərdə tutulub. Qısa müddətdə aidiyyatı qurumlarla müzakirələrdən sonra prosesə başlanılacaq.
Məsələ ilə bağlı Avtomobil Yolları Dövlət Agentliyindən də deyildi ki, təmir aparılacaq küçələrin yekun siyahısı bir həftə müddətində tərtib olunacaq və yalnız bundan sonra əsaslı təmir işlərinə başlanılacaq. Nəzrin Hüseynzadə, Qadir Əliyev, İTV Xəbər. Devam edirik. Paytaxtda narkotik vasitənin təsiri altında avtoxuliqanlıq eləyən sürücü həbs edilib. Yol hərəkəti qaydalarını pozan Vaz 2106 markalı nəqliyyat vasitəsinin sürücüsünə saxla işarəsi verilsə də o buna məhəl qoymayaraq hərəkətini davam etdirib. Görülən tədbirlər nəticəsində digər hərəkət iştirakçıları üçün təhlükə yaradan sürücü saxlanılıb. Sənədləri yoxlanılan zaman onun sürücülük hüququnun olmadığı və idarə etdiyi nəqliyyat vasitəsinin dövlət qeydiyyat nişanının başqa avtomobilə məxsus olduğu aşkarlanıb. Həmçinin tibbi müayinə zamanı sürücünün narkotik vasitə qəbul etməsi də müəyyən olunub. Barəsində protokol tərtib edilərək baxılması üçün aidiyyatı məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə o 20 sutka inzibati qaydada həbs edilib. Qusarda narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən şəxs də saxlanılıb. Bunun üzərinə baxış zamanı psixotrop maddə metamfetamin aşkar olunaraq götürülüb. Faktla bağlı cinayətçi başlanıb. Şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Lənkəranda isə Milli Parkın ərazisindəki kiçik körfəz su sahəsində qeyri-qanuni ovçuluq və balıqçılıqla məşğul olan Masallı rayon sakini saxlanılıb. Həmin şəxsdən ov zamanı istifadə etdiyi qayıq, elektrik avadanlıqları və digər ov alətləri, həmçinin qanunsuz ovladığı balıqlar aşkar olunaraq götürülüb. Azərbaycanda hərbi xidmətə alternativin yaradılması mümkündürmü? Qanun deyir ki, bu konstitusiyamızla təsdiq edilmiş bir məsələdir. Lakin vətəndaşlar da ekspertlərin fikirləri fərqlidir. Alternativ xidmət haqqında qanunun hazırlanması bugünə qədər niyə geçib materialımızda? Azərbaycanda hərbi xidmətə alternativ xidmət haqqında qanunun hazırlanması və qəbul olunması təklif edilir. Təklif Ombudsmanın 2023-cü il üzrə məruzəsində əksini tapıb. Əslində, məsələ Azərbaycan Konstitusiyasının 76-cı maddəsinin 2-ci bəndində təsbit olunub. Həmin bənddə qeyd olunur ki, vətəndaşların əqidəsi həqiqi hərbi xidmət keçməyə ziddirsə, qanunla müəyyən edilmiş hallarda həqiqi hərbi xidmətin alternativ xidmətlə əvəz olunmasına yol verilir. Bu qaydət Konstitusiya ilə təsbit olunsa da uzun illər keçməsi baxmayaraq, hələ də alternativ xidmət barədə qanun layihəsi hazırlanmayıb. Bəs hərbi xidmətin alternativ xidmətlə əvəz olunmasına vətəndaşların münasibəti necədir? Məncə də olardı, maraqlı olardı. Məsələn, bir il, altı ay, necə deyim, uzaqda olmaqdansa, başqa cür mühit olmaqdansa, başqa cür şəraitlərdə işləmək olardı. Yəni, əgər əsgər isə vətənə qulluğunu eləməlidir. Əgər, məsələn, alternativ işlər ilə məşğul olmaq istəyirsə, niqodlu olan şəxslərin istifadəsi daha uyğundur. Məncə hər bir şəxs əsgərlik çəkməlidir, niyə alternativ olsun ki? Ekspertlər deyirlər ki, indiyə də sözü gedən qanun layihəsinin hazırlanmamasının əsas səbəbi ölkəmizin münaqişə şəraitində yaşaması idi. Ötən müddət ərzində elə olmuşdu ki, hər zaman Azərbaycan torpaqları işğal altında idi Azərbaycan ərazimiz. Ona görə də alternativ xidmətin tətbiqi ilə bağlı bu əsas ciddi maneələrdən biri idi. Bəzi dinlərdə, Xristian dinində bəzi təriqətlər var ki, oradan əqidə ilə silah gəzdirmək arasında müəyyən bir təzad var, ziddiyyət var və hesab edirlər ki, onlar silah gəzdirə bilməzlər. Ona görə bu alternativ xidmət də bu əsasda yaradılmışdır. Amma əlbəttə ki, dünyada bir çox modellər vardır alternativ xidmətlə. Bunu öyrənilməlidir ciddi sürətdə. Amma Azərbaycan reallıqları bir daha qiymətləndirilməlidir. Çünki bizim təcavüzkar qonşularımız vardır. Ekspert qeyd edir ki, hazırda Azərbaycanda peşəkar ordu modelinin tədbiqi ilə bağlı işlər görülür. Ancaq alternativ xidmətlə bağlı qanunun ölkəmizdə tədbiqi üçün geniş müzakirələrə ehtiyac var. Ziyalıların fikrincə isə... Bunun ictimaiyyətdə necə qarşılanacağı hər halda sual altındadır. Mənim fikrimcə, biz indi həssas bir məqamdayıq. Bizim indi müharibəmiz bitsə də, amma sülh müqaviləsi imzalanmayıb və qonşu ölkə ilə düşmən münasibətdəyik. Belə bir məqamda alternativ hərbi xidmətin qəbul olunması elə bilirəm cəmiyyətin bəzi dairələrində mənfi reaksiya doğura bilər. Hazırda bir çox ölkədə alternativ xidmət üsulu müvəffəqiyyətlə tətbiq edilir. Azərbaycanda bu modelin tətbiqinin nə dərəcədə real olduğunu isə zaman göstərəcək. Rüstəm Mikayılzadə, Zamin Səfquliyev, Səbinə Şükürova, İTV Xəbər.
3-cü Antalya Diplomatiya Forumu platformasında Türk Dövlətləri Təşkilatı və onun artan nüfuzuna xüsusi yer ayrılıb. Forum çərçivəsində Türk dünyası üçün bu istiqamətin prioritet olması müxtəlif platformalarda səsləndirilib. Şuşada keçiriləcək Türk Dövlətləri Təşkilatı zirvə toplantısının bu baxımdan xüsusi əhəmiyyəti qeyd olunub. Türk Devletleri Teşkilatı da tüm dünyanın ilgisini çekiyor. Herkes merak ediyor. Bu örgüt nereye gidiyor? İşte en son Sayın Cumhurbaşkanımız, Cenab Prezidentimiz İlham Aliyev'in göreve tekrar başlama, yani yemin töreninde de yaptığı konuşmada Türk Devletleri Teşkilatı'na ve Türk dünyasının birliğine yönelik vurguları tüm dünyada yankılandı. Tabii Türkiye'de de herkes çok memnun oldu. Biz de çok memnun olduk. Sonuçta Türk Devletleri Teşkilatı şu anda dünyanın ilgisini çekiyor. Türk dilli ölkələr iqtisadi əməkdaşlığı aktiv şəkildə inkişaf etdirirlər. Bunu 3-cü Antalya Forumunda Türk İnvestisiya Fondunun prezidenti Bağdat Amreyev deyib. O vurğulayıb ki, bu məqsədlə də forum çərçivəsində Türk İnvestisiya Fondu yaradılıb. Türkiyədə keçirilən 3-cü Antalya Diplomatiya Forumu müxtəlif aspektlər baxımından olduqca vacib tədbirdir. Bu, həm də diplomatiya sahəsində ən böyük platformadır. Çox sayda dövlət və hökumət rəhbərlərinin iştirakı ilə baş tutan bu tədbirdə dünyadakı siyasi dalğalanmalarla yanaşı, böyük öhdəliklər tələb edən iqtisadi sahə də müzakirə olunur. Hazırda böyük çətinliklərlə üzləşən dünyamız üçün iqtisadi baxımdan çıxış yollarının tapılması olduqca vacibdir. Türk dünyasına baxdıqda isə Azərbaycan Prezidenti İlham Əliyevin də qeyd etdiyi kimi, Türk dünyası ölkələrimiz üçün prioritet məsələdir. Bu prioritetlərin əsaslarından biri də iqtisadiyyatdır. Bu baxımdan Türk dilli dövlətlər iqtisadi əməkdaşlığı aktiv şəkildə inkişaf etdirirlər. Bu məqsədlə də Türkiyə İnvestisiya Fondu yaradıldı. Hazırda fondun fəaliyyəti ilə bağlı bütün rəsmi prosedurlar başa çatdırılıb. Mart ayından fondumuz birgə layihələrin maliyyələşdirilməsinə başlayacaq. Bunlar iqtisadiyyatımızı yaxınlaşdıran, şəxsi biznesi dəstəkləyən, birgə müəssisələrin yaradılması və ümumilikdə Türk dünyasının inteqrasiyasına töhfə verən layihələrdəndir. Heydər Əliyev mərkəzində Qarabağ Futbol Klubu 30 mövsüm səfərdə sənədli filminin təqdimatı keçirilib. Mərasimdə Azərbaycan Respublikası Prezidentinin köməkçisi Anar Ələkbərov, Mədəniyyət Naziri Adil Kərimli, Gənclər və İdman Naziri Fərid Qayıbov, Bakı Media Mərkəzinin rəhbəri Arzu Əliyeva, ölkənin idman və mədəniyyət nümayəndələri tanımış simalar iştirak ediblər. Film Sənnamə Film Studiyası, Bakı Media Mərkəzi və İctimai Televiziyanın birgə istehsalıdır. Ən böyük məsələ sizin üzərinizə düşür. Sonra tam yəni mənim fikirlərimi də çatdıracaqlar. Bu kimaya çox-çox baxmaq lazımdır. Və bu kima demək olar ki, mənim sizə çatdırmaq istədiyim hər sözü bəlkə də bəzi çatdırmalıqların hamısını bildirir. Və buna görə mənim sizdən tələbim çox olacaq. Bizim işimiz ancaq meydanda olmalıdır. Bizim işimiz ancaq işgüzar olmaqdır. 2 il ərzində bir hazırlıq müddəti, çəkiliş müddəti və montaj müddəti oldu bizdə. Bu film bizdə 3 seriyadan ibarətdir və bu 3 seriyanın birləşmiş tam metrajlı sənədli film formasındadır. İndi bizim təqdim elədiyimiz film tam metrajlı versiyasıdır. Seriyalar 3 seriyada olan xronometraj biraz geniş olduğuna görə biz burada daha belə kompakt formasını təqdim eləyirik filmin. Cenevre Beynəlxalq Avtomobil Sərgisi yenidən fəaliyyətə başlayıb. Sərgidə unikal dizayn ilə seçilən yarış tipli avtomobillər təqdim olunur. Çin istehsalçıları da fürsəti əldən verməyiblər. Bir çox aparıcı lüks brendlər sərgidə iştirakdan imtina etsələr də əksinə Çin Avropa bazarlarına açılmaqda iddialıdır. Koronavirus səbəbindən 4 il təşkil olunmayan və beynəlxalq tədbirlər təqvimində adı görünməyən Cenevrə Beynəlxalq Avtomobil Sərgisi nəhayət geri qayıdıb. Bu avtomobil sanki Forsaj filmindən çıxıb və yalnız yarış üçün nəzərdə tutulub.
Ancaq görünüşü sizi aldatmasın. O heç də yarış avtomobili deyil. Onun yaradıcısı, keçmişdə peşəkar yarış avtomobillərinin pilotu Luca Betti 1978-ci ildən 1992-ci ilə qədər İtaliyada istehsal olunan yarış avtomobillərindən ilhamlanıb. Bu, adi idman avtomobillərinin köhnəlməsindən narahat olan və ehtirasla hazırlanan bir nəqliyyat vasitəsi istəyən insanlar üçündür. Biz kiçik bir komandayıq. Xüsusi və unikal məhsullar istehsal etmək üçün tamamilə yeni bir brend yaratmaq xəyalımız var. İdman avtomobilləri yerinə daha kiçik nəqliyyat vasitələrinə üstünlük verənlər üçün də sərgidə uyğun təkliflər var. Gün ərzində 30 kilometr yol qət edən avtomobildə orta hesabla bir və ya iki nəfər oturur. Əksər avtomobillər isə çox böyük olur. Buna görə də biz yeni məhsul kateqoriyası yaratmağa qərar verdik. Bu maşın smartfon və notebook arasında olan planşet kimidir. Günlük istifadə üçün yararlıdır. Avropa bazarını hədəf seçən Çin avtomobil istehsalçıları da modellərini təqdim etmək imkanını əldən qaçırmayıblar. Dünyada keçirilən avtoşoulara baxsanız, onların hər birində Çin avtomobil istehsalçıları iştirak edir. Get-gedə həmin avtomobillər daha yaxşı görünür və idarə olunur. Həmçinin onlarda qiymət üstünlüyü var. Ancaq Fransa istehsalçısının bu avtomobili Çinin təqdim etdikləri ilə rəqabət apara bilər. Fransanın daha bir məhsulu 2024-cü ilin avtomobili mükafatını qazanıb. Mükafatlandırma mərasimi sərgidə baş tutub. Tədbirdə təxminən 15 dünya və Avropa premyerası baş tutacaq. Ancaq bu il sərgidə yalnız 5 böyük avtomobil istehsalçısı iştirak edəcək. Aparıcı lüks brendlərinin məhsulları təqdim olunmayacaq. Burada həqiqətən vaxtı ikən maraqlı maşınlar təqdim olunub. Lakin düzünü desək, indi belə avtomobilləri barmaqla saymaq olar. Bu, məyus edicidir. Cenevra avtomobil sərgisi həmişə mühtəşəm olub. Lakin məncə indiki sərgi artıq belə deyil. Gələn il bura qayıtsaq, təcrübələnəcəm. Ekspertlər hesab edir ki, hazırda bir çox istehsalçılar sərgilərin dəyərini şübhə altına alır. Çünki tədbirdə iştirak olduqca baha başa gəlir. İstehsalçılar onlar üçün əlverişli baxda və öz şərtləri ilə məhsullarını təqdim etməyə daha çox üstünlük verirlər. Bu yeni maşınlar idi. Amerika Birləşmiş Ştatlarının Texas ştatındakı Grand Prairie şəhərində isə avtomobil qəbirstanlığında güclü yanğın baş verib, nəticədə çoxlu sayda avtomobil yanıb. Alovla mübarizəyə yanğın söndürənlər cəlb olunub, xəsarət alanlar barədə isə məlumat verilmir. Rusiyanın Sankt-Peterburq şəhərinə pilotsuz uçuş aparatları ilə hücum olub, hadisə nəticəsində xəsarət alan yoxdur. Şəhər qubernatoru Aleksandr Biglov özünün Telegram kanalında bildirib ki, ziyan dəymiş mənzillərin sakinləri təxliyə olunub. Məlumata görə, PUA-ların göyərtəsində təxminən 3,5 kg partlayıcı olub, hücumun əsas hədəfinin Rusiya neft anbarı olduğu ehtimal edilir. İranda kütləvi etirazlardan sonra ilk parlament seçkilərində seçici fəallığı aşağı olub, bu barədə müşahidəçilər məlumat verib. Bunun seçici ümidsizliyi yoxsa İran teokratiyasına siqnal vermək istəyi ilə bağlı olduğunu söyləmək çətindir. 290 mandatlı parlamentdə yerlər uğrunda 15200 namizəd mübarizə aparır. Onlardan yalnız 30-u İslahatçı düşərgəsindəndir. Çoxluğu əldə etmək üçün 146 mandat lazımdır. Dövlət Seçki Mərkəzinin hesablamalarına görə Tehranda seçici fəallığı 23,5 ölkə üzrə isə təxminən 38% ola bilər. Seçkilərin yekun nəticələrinin isə yalnız 3 gündən sonra açıqlanacağı gözlənilir.
Argentina prezidenti Javier Milei parlamentdə çıxış eləyərkən binanın qarşısına yüzlərlə insan toplaşıb. Prezidentin tərəfdarları ilə etirazçılar arasında toqquşma baş verib. Polis tərəfləri ayırmaq üçün gözyaşardıcı qazdan istifadə edib. Həqiqət Komissiyası İctimai Təşkilatı məlumatına görə azı 22 nəfər xəsarət alıb. Onların gözyaşardıcı qazdan yanıq xəsarətləri aldığı bildirilir. Onu da qeyd edim ki, Milei hökuməti etirazçılar tərəfindən küçələrin bağlanması ilə mübarizə üçün yeni qaydalar tətbiq edib, yollarda sərbəst hərəkəti təmin etmək üçün polisə xüsusi vasitələrdən və gücdən istifadə etməyə icazə verilib. Amerika Birləşmiş Ştatlarının Kaliforniya ştatının qar fırtınası cənginə alıb, küləyin sürəti saatdə 100 milə çatıb. Sierra Nevada dağ silsiləsində kurort mərkəzləri bağlanıb, magistral yollarda nəqliyyatın hərəkəti məhdudlaşdırılıb. Əraziyə səyahət etmək məsləhət görülmür, yollardan qarın təmizlənməsi üçün isə xüsusi texnika cəlb olunub. Arktikada iqlim dəyişikliyi ilə mübarizəyə dəstəkçi kimi şimal maralları göstərilir. Nə qədər qəribə səslənsə də, onlar bu ərazilərdə temperaturun stabil qalmasında rol oynayırmış. Əgər sayları təbii ki, çox olsa. Lakin meşələrin qırılması elə onların da sayının azalmasına səbəb olur ki, nəticədə Arktikanın eləcə də dünyanın taliyi hər keçən gün bir az da sual altına düşür. Şimal maralları Arktikada iqlim dəyişikliyi ilə mübarizədə mühüm rol oynayırlar. Məlum olduğu kimi Finlandiyanın şimalı kimi qütb regionlarında temperatur başqa yerlərə nisbətən 4 dəfə daha sürətlə yüksəlir. Şimal maralları isə yerin daha uzun müddət sərin qalmasına kömək edə bilərlər. Onlar yarpaqları, kolları yiyərək meşəni təmizləyirlər. Bundan əlavə onlar hərəkət etdikcə qar toplanaraq preslənir və daha uzun müddət ərimir. Bu isə ərazidə istiləşməni nisbətən ləngidir. Bir sözlə, şimal maralları nə qədər çox olsa, qlobal istiləşmə ilə bir o qədər effektiv mübarizə apara bilərik. Ancaq problem ondadır ki, maralların qidası tükənmək üzrədir və çox əsrlik ağaclarda bitən şibyələr İndi meşələrin qırılması səbəbindən nadir tapıntıya çevrilib. Şimal marallarını qidalandıran köhnə meşəni itiririk. Əlimizdə qalanlar yetərli deyil. Bu, bizim üçün böyük itki ola bilər. Finlandiya dövləti hər il 6 milyon kubmetr taxta şalban hasil edir. Çobanların təzyiqi altında hazırda ağac kəsimi azaldılıb. Ancaq meşə sənayesi ölkə üçün mühüm əhəmiyyət kəsb edir. Buna görə də Finlandiya meşə təsərrüfatçılığı ilə maralçılıq dilemma qarşısında qalıb. Və salam, bu saat əsə çatdıracaqlarım da bu qədər. Saat 18 buraxılışında görüşəcək. Hələlik.